Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Noyabrın 27-si saat 17:00-dan noyabrın 28-i saat 01:25-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Aşağı Şorca və Qarayıman Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə Daşkəsən rayonunun Astaf və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa noyabrın 27-si saat 19:35-dən noyabrın 28-si saat 18:10-adək Rusiya sülh məramlıların müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlıları dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa, Xocavənd, Xocalı və Ağdam rayonları istiqamətlərində yerləşən mövqeyləri də atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Mirzəzadə Nurəddin Burhanoğlu ehtiyatsızlıqdan baş vermiş bədbəxt hadisə nəticəsində vəfat etməsi ilə bağlı məlumatı təsdiq edirik. Bu barədə bir az Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verib. Bildirilib ki, faktla bağlı araşdırma aparılır. Hərbi qulluqçunun ailəsinə, yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyirik. Allah rəhmət eləsin.